və Dövlət Təhlükəsizliyi Xidmətindən bir məlumat var. Həmin məlumatı da diqqətinizə çatdırmaq istəyirik. Dövlət Təhlükəsizliyi Xidməti transmilli mütəşəkkil cinayətkarlıqla mübarizə istiqamətində əməliyyat tədbirlərini davam etdirir və bu barədə verilən məlumata görə son illər region dövlətləri arasında baş verən proseslərdən sui-istifadə eləyərək Azərbaycanın və digər ölkələrin vətəndaşlarını, Ukrayna vətəndaşları adı altında müxtəlif dövlətlərdə yaşaya, sığınacaq ala, vizasız sərbəst hərəkət edə bilmələri üçün qanunsuz yolundan Ukrayna dövlətinə aid rəsmi sənədlərlə təmin edən transmilli mütəşəkkil cinayətkar dəstənin əməlləri ifşa olunub. Aparılan araşdırma zamanı Ukraynanın Lvov şəhərində yaşamış Nuriyev İbadət Qəhrəmanoğlu, Türkiyədən İstanbul şəhərində yaşamış Bağırov Fərid Vaqifoğlu və digərlərinin qabaqçadan əlbir olan bir qrup şəxs halında 2023-cü ilin yanvarından etibarən ayrı-ayrı şəxslər üçün Ukraynaya məxsus pasport, şəxsiyyət və sürücülük vəsiqələrini, o cümlədən digər sənədləri qeyri-qanuni yolla hazırlayıb, hər birini 30 min Birləşmiş Ştatlar dollarına qədər müxtəlif məbləğlərdə pul vəsaiti müqabilində satmaları da müəyyən olunub. Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən həyata keçirilmiş tədbirlər nəticəsində həmin şəxslərin saxlanılaraq Azərbaycanda istintaqa cəlb edilmələri təmin edilib və hüquq verən və vəzifədən azad edilən vəzifə və digər rəsmi sənədləri istifadə etmək məqsədi ilə qanunsuz hazırlama, bu cür saxta sənədləri satma və digər cinayət əməllərinə görə onlara ittiham elan olunub.